baxın, orada bir çox gözəl bir söz dedi ki, o da dedi ki, mən gələndə siz öz eşitdiniz. Latif deyir, mən gələndə Arifi polis rəisi göndərdi ki, get Şərifə deyin ki, qızım tapılıb. Ötən gün Gəncə Ağır Cinayətlər Məhkəməsində azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Prosesdən sonra İlkin Süleymanovun qardaşı növbəti dəfə İlkinin təqsirsiz olması ehtimalını gücləndirən ilginc faktlar açıqlayıb. Ətraflı onun özündən eşidək. Amma hələ meydin kim olduğunu bəlli deyil. Bəlli deyil. Baxın, bunların özü hamısı, baxın, indiyə kimi bizim dediyimiz polis rəisinin bu işi qurduğunun təsdiqi deyilmi? Yəni, baxın, düşünün, Arifə deyir ki, get, Arif deyil deyib, Arif həqiqətən də gedib, Şərifə bunu deyibdir. Amma bunu Arif kesinlə verildi, prokuror deyib, Elçin deyib mənə. Ləs dedi ki, mənim yanımda belə deyib, səhvləm, belə xatırıyam, belə dedi ki, rəis dedi ki, get deyilən ki, qızım tapılıb. Amma o qızın şəkillərdə var, qızımda formatörlərin içində şəkillərdə var, görsənir. O qızın üzü bəlli deyil, örtülü şəkildə. Bir torpaqla örtülü, həm də yanğından da görsənir ki, üzünün bir hissəsi çox ciddi şəkildə yandırıb, digər hissəsi də demək olar yandırılmış vəziyyətdə olub. Bunu hələ ümumiyyətlə həmin axşamı heç kim bilə bilməzdi ki, Nərmin də Nərmin deyil. Yalnız qutqa və əhqabısını nəzərə almasaq, o da hansı nəzərə alsaq, çünki ondan qabaq zaten rəisin 3-4 dəfə deməkləri ki, sizin uşağınız tanınması alırsın, nəyindən tanıyırsa, qırmızı qutqası və əhqabısından və o cür tapılması bunların hamısı bizim fikirlərimizin, səsləndirilmiş fikirlərimiz olan faktların hamısı üstə düşür. Düşür ki, polis rəisində bura maraq olub ki, get denən ki, Ay Şərif qızım tapılıb. Bu da yaqın ki, siz orada çox, mənim üçün çox ciddi məqamlardan biri oldu ki, rəis orada tapılıb, tutakirib. Sonra bu logda baxılmağınla bağlı aydın məsələ ki, o deyir, heç kimimiz baxmamışıq. Bu çox, mənim üçün çox maraqlı ki, baxmamaq özü çox maraqlı ki, nəcəb bu meydə öz qohumuna baxmaq istəməməsi, özü də düşünün də, çox maraqlı da, yəni bu baxmaq istəməməsi, qoymaması. Mən düşünürəm, polis, əgər polis məsuliyyət üzərində götürüb polis həyəsi deyilsə, bu Nərmindir, üzü tanınmaz halda olduğu halda. Zaten torpaq dökülübsə, şəkillərini görsənir. Ən azından deməli ki, bax, gəlin, baxın, görün, polis həyəsi niyə özündən bunu bilə, o vəzifəli bir polis həyəsi özündən çıxardır ki, bu Nərmindir, onu üzü tanınmaz halda dəlir. Bunu əvvəldən polis həyəsi görübdür. Görübdür ki, ümumiyyəndə bu Nərmindir, yoxsa Nərmin deyildir. Bunu göstərir, bu sanki elə bil ki, sanki polis həyəsi bilib ki, bu Nərmindir. Əvvəldən bilib ki, bu Nərmindir. Yoxsa o torpağına örtülüb, söndürülüb, orta torpaq tökülüb, göz tanınmaz halda, üstü örtüldü. Zaten öz qohumları uzaqdan tanımayıb onu, özləri deyir ki, biz uzaqdan tanımamışıq. Polis həyəsi necə tanıdı onun Nərmin olduğunu və ismarış göndərir, gedin, görün bu Nərmin. Heç bir zaman görmədik. Neçə məhkəmədə özləri deyir ki, biz uzaqdan baxdıq, atası da deyir, anası gəlməyib ora, əmsi də deyir, indi Lətif də deyir, uzaqdan baxdıq 5-6 metr məsafədən, tanınmırdı. Necə polis rəisi necə tanıyıb və Arifə ismarış göndərib ki, Arifdən Şərifə, get denən ki, qızım tapılıb.